3-cü kurs tələbəsi, Filologiya Fakültəsində təhsil alıram, Azərbaycan Dili və Ədəbiyyat Müəllimliyi ixtisasında təhsil alıram. Və bugün ana dili mövzusunda sizlərə açıq dərs keçəcəyəm. İstəyirəm ki, ilk növbədə dərsimizə Azərbaycan Respublikasının milli himni ilə başlayaq və hər kəs... Tapşırıq
qruplar verən və qrupların indi mən yavaş-yavaş uşaqlar sizə təqdim edəcəm qrup işlərini. Uşaqlar, sizə 10 dəqiqə vaxt veriləcək. Tapşırıqlara uyğun olaraq öz fikirlərinizi əsaslandıracaqsınız və yaxud da mən müxtəlif verdiyim tapşırıqları yerinə yetirəcəksiniz və daha sonra burada gəlib təqdim edəcəksiniz. Zəfər buyurun. Bu sizin işiniz. Bunun altından işləyəcəksiniz. Daha sonra zirvə qrupu, bu sizin işiniz, kimlər olacaqsa altından işləyəcəksiniz. Daha sonra zəkar qrupu, hər biriniz işləyirsiniz və mən sizə, bəli, kim istəyir, çatmaq edəyəm, mən sizə 10 dəqiqə vaxt verəcəm, səssizliyi qoruyursunuz, bir-birinizlə əməkdaşlıq nəticəsində inkişaf elətdirirsiniz özünüzü. Dinlədiniz. Kim şeirlə bağlı öz fikirlərini söyləyə bilər? Buyur. Şeirdə deyir ki, bu heyvanlar bile öz dilində danışır. Siz niyə öz dilinizdə deyil, başqa dillərdə danışırsınız? Öz dilimiz özümüzə sizə daha yaxındır, daha doğmadır. Öz dilində danışa bilməyənləri onlara ar bilir, onları tənqid edir. Daha sonra kim fikirlə səslandıra? Buyur. Səncə, doğulduqdan bəri öz ana dilimizdə danışırıq. Və buna görə də bizə ən əziz dil ana dilidir. Və burada söhbət gedir ki, insanlar öz ana dilini başqa dillərə dəyişməməlidir. İnsanlar doğulduqdan və beşikdə eşitdiyi ayrılarda belə ana dilində eşidir. Bəli, yetərlidir. Daha sonra şairin münasibəti necədir ana dilinə, şeirdə? Dil bizim bayrağımızın səsidir. Biz öz dilimizdə ünsiyyət qurmalıyıq başqa insanlarla. Dəmirlər, quşlar, dişlər belə öz səslərində səs çıxartırlar. Biz niyə öz dilimizdə danışmalıyıq? Yəni, bəzi nazım insanlar var ki, öz dilindən başqa dilləri ünsiyyət qururlar. Bəli, bəli. Şairdə məskin. Lap indi gəlbəndiksə, istəyirəm ki, şagirdlərdən biri səsləndirsən. Sən dedin? Buyur. Digərdən də səsləndir. Orxonlardan üzü bəri qalın qalır. Altlarlardan, qalqanlardan izin qalır. Çox dillərdə rəddin qalır, izin qalır. Qurddan görər qiyamatın ana dilim. Dədə, baba, amanatın ana dilim. Uşaqlar, müxtəlif dövrlərdən etibarən müxtəlif mütəfəkkirlər, müxtəlif söz ustaları, müxtəlif filosoflar, dilçilər, şairlər, ədəbiyyatşünaslar, yazıçılar dil ilə bağlı hikmətamiz sözlər, aforizmlər söyləmişlər. Belə dahi şəxsiyyətlərdən biri də ümumilli liderimiz Məhsəl Heydər Əliyev olmuşdur. Heydər Əliyev söyləyirdi, dilimiz çox səngin və məhsuldar dildir. Həmçinin dərin köklərə malikdir. Mən öz dilimi çox sevir və bu dildə danışmağımla fəxr edirəm. Bəs uşaqlar, siz öz dilinizlə danışmağına fəxr edirsiniz? Bəli! Bəli, hər biriniz, bütün gənclər, bütün şəxslər, cəmiyyətin bütün fərdləri öz ana dilində danışmaqla fəxr etməlidir. Ana dili bizim qürur mənbəyimizdir, qürur dayağıdır. Milləti təsdiq edən, millətin varlığını, xalqın varlığını şərtləndirən əsas vasitələrdən biri məhz dildir. Çünki dil vasitəsilə bir ünsiyyət yaradırıq. Dil olmasa necə danışarıq bir-birimizlə? Heç kim danışa bilməz, ünsiyyət yarada bilməz. Məhz ona görə də dil vasitəsilə bir ünsiyyət yaradırıq. Bir-birimizi başa düşürük, əməkdaşlıq edirik və bu dili qorumaq, nəsillərə ötürmək bizim nəyimizdir? Ordumuzdur. Dilimizi inkişaf etdirməliyik, uşaqlar, dilimizi zənginləşdirməliyik. Dil bizim üçün əsas vasitədir. Çünki dil vasitəsilə təhsil alırıq, özümüzü inkişaf etdiririk, özümüzü zənginləşdiririk. Yeni-yeni informasiyalar öyrənirik, yeni-yeni məlumatlar öyrənirik. Hər gün dərs keçirsiniz. Müəllimələr sizə yeni-yeni dərslər öyrənir. Azərbaycan dilindən, ədəbiyyatdan dil olması öyrənə bilərsiniz. Hər bir şəxsin doğma dili, ana dilində ünsiyyət yaratması onun üçün zəruri faktorlardan biridir. Və
əgər bir xalqın ana dili yoxdursa, demək həmin xalqın yoxdur. Məsələn, bu xalqın varlığı onun dilindədir. Xalqın varlığını sübut edən bəs faktor dildir. Və uşaqlar, dil haqqında məlumatlarım bu qədər. Çox güman ki, başa düşdünüz ki, dil sizin üçün nə əhəmiyyətə malikdir. Buyurun, fikirlərinizi alırsanız. Dediklərimdən nə nəticə çıxartdınız? Dil sizin üçün nə əhəmiyyətə malikdir? Hər kəs bir fikir söyləsin ki, digər.